Moskvada Kremlə dron hücumunu Ukraynanın xüsusi hərbiçiləri və ya kəşfiyyat bölmələri təşkil edib. Bu barədə The New York Times nəşri Amerika Birləşmiş Ştatları kəşfiyyat orqanlarının məlumatlardan istinadən yazıb. Eyni zamanda nəşr qeyd edib ki, Birləşmiş Ştatlar hücumun hansı bölmə tərəfindən təşkil edilmiş ola biləcəyi ilə bağlı dəqiq məlumata sahib deyil. Həmçinin prezident Volodimir Zelenskinin buna xəbəri olub-olmadığı da məlum deyil. Birləşmiş Ştatlar kəşfiyyat xidmətləri həm Rusiya, həm də Ukrayna rəsmilərinin bu hücumla bağlı mesajlarını ələ keçirdikdən və bu məlumatları təhlil etdikdən sonra belə qənaətə gəliblər. Belə ki, mesajlarda həm Rusiya, həm də Ukrayna rəsmiləri hücumda Ukraynanın iştirakı ilə bağlı müzakirələr aparıblar. Lakin Amerika kəşfiyyatında bu barədə konkret dəlillər yoxdur. Xatırladaq ki, mayın 3-də Kremlə dronla hücum cəhdi olub.